Salam uşaqlar, 6-cı sinif üçün rus dilidir. Uşaqlar, evə bugünkü dərsimiz. Urok 4, spor soglasny. Uşaqlar, deməli 4-cü dərsimizdir. Və burada spor soglasny, deməli samitlərin mübarizəsi deyən bir mətni var. Uşaqlar, onu oxuyuram, ondan sonra tərcümə edirik, uşaqlar. Spor soglasny. Жили-были звонкие и глухие согласные звуки. Однажды они поспорили. В словах «гриб», «зуб», «мороз», «глаз», «обед», «город», «слог», «творог», «остров» на конце «звонки согласны», сказали звонкие согласные. «Нет, не звонки, а глухой», – ответили глухие согласные. Звонкие согласные задумались. Они ничего не могли объяснить, потому что они не знали правила. На помощь пришел король правила. Он сказал, Парные звонки и глухие согласные надо проверять. Для этого измените слово, поставьте его во множественном числе. Тогда после согласного будет стоять гласный. Гриб – грибы, обед – обеды, мороз – морозы, слог – слоги, остров – острова. Как вы думаете, какие буквы нужно писать на конце этих слов? Согласны поблагодарили короля и помирились друг с другом. Уşağılar burda nədən danışırlar? Deməli, deyir ki, bir günü, deməli, cingildili və kar, samitlər, səslər, deməli, yaşayırdılar. Onlar bir günü çox mübarizə etdilər. Hani, hani pasporilər? Однажды они поспорили. В словах гриб, зуб, мороз, глаз, обед, город, слог, творог, остров. На конце звонки согласны, сказали звонки согласны. Жахлар. Демяли, дзингельтели сами пусть все да, гриб, зуб, мороз, глаз, обед, город, слог, творог, остров. Демяли, гриб, де, о, демяли, tərcümədə göbələkdi, zup deməli dişdi, moroz soyuqdu, şaxtadı, glas deməli gözdü, abet yəni hardı, qorod şəhərdir, sloq hecadı, tvorok şord ostravtə adadı. Ə dedi ki, onların deməli cingildis samitlər dedi ki, bu sözlərdə hansı cingiltili samitlərdir? Axırda Onda da car deməli samitlər dedi ki, yox, cingildili yox, cardı. Bax belə звонкие согласные задумались. Onda da cingildili samitlər belə fikrə getdilər. Они ничего не могли объяснить, потому что они знали правил. Onlar də işinə deməyə bilmədilər. Çünki onlar qaydanı bilmirdilər. На помощь пришёл король правила. Deməli, onların köməyinə deməli kral qayda gəldi və dedi: "Onz qaza. Парные звонкие глухие согласные надо проверять". Yəni ki, deməli, парные звонкие uşaqlar burda, deməli, zəngiltili, deməli, parnə deyəndə biz deyirik ki, Azərbaycan dilində deməli cütlük, zəngiltili, zəngiltili cütlük, deməli, iqluki səslər və deməli car samitləri gərək, deməli, biz проверять даяние ушахlar deməli onu qayda ilə qaydaya görə biz deməli yazmalıyıq. Для этого измените слово. Он үчүн deyir ki, sözü biz necənməlik? Изменить, yani başqa dır onu səsləndirməlik. Necəcəm? Поставьте его во множественное. Онu cəmə deyir, çevirin. Тогда после согласного будет стоять гласно. Onda deyir ki, hər bir sözün deməli samitdən qavaq, əlbəttə ki, bir Deməli sait olar, onda da biləsiniz hansı hərfi yazmaq lazımdır. Qrip məsələn p deyə eşidirik, düzdürmü? B, qrip b yazılır, amma deyəndə qrip p deyə. Amma cəmə onu qoyanda qribi deyə, o zaman deməli b hərfin biz eşidirik və bilirik ki, gərək biz b yazaq, p yox. Məsələn abet t deyə eşidirik, çünki cingildəli samitin ə samitin deməli qarşılığı t-dir. Ona görə də t eşidirik, düzdürmü? obyət deyə. Obd deyə onu cəm halına qoyanda biz eşidirik. Obd Çünki ə, deməli sametdən qavaq bir sayt var. Ona görə də uje biz sameti eşidirik. Bilirik ki, t yox d yazmalı. Ya da Moroz, Moroz, slog, slogi, ostrov, ostrovatiya. Kak vy dumayete, kakie bukvy nuzhno pisat na kontse eti slov? Teerki. İndi baxın, görək fikirləşin, hansı ə, hərflər yazmalısınız? Soqlasny poblagodarili korolya i pomirilis drug drugom. Teerchi. Sametlər Deməli bir-birinlə barışdılar və kralı, təşəkkür, krala təşəkkürələ çox təşəkkür etdilər uşaqlar. İndi gəlin keçək. Deməli burada təzə sözlərimiz var, onları da mən tərcümə edim. Aha, pasporili məbəzə etdilər, zadumalis, fikrə getdilər, pabloqadari, pabloqadarili, təşəkkür etdilər. Jili byli, biri var idi, biri yox idi, nağalar ilə başlayır. Ostrov ada ничего не што помириться, deməli barışmaq, druq-zruqan dırg -dırg bir-birəyləm. Deməli, uşaqlar keçək, deməli birinci tapşırığımaza burada deyir ki, yazılıb, nə yazılıbdı? Yəni yazılıb ki, "Приведите примеры слов, которые оканчиваются на парные глухие и звонкие согласные. Найдите на картинке парные глухие и звонкие согласные." Uşaqlar, burada gəlin, deməli belə bir qayda var, uşaqlar, gəlin onu yazaq. Ondan sonra biz ə, Bilərik ki, neyin önmək lazımdır və nə tər yazmaq lazımdır, uşaqlar. Deməli, burada q, q, z, t. Görsəniz, hamısı yazılıbdır, amma uşaqlar həm ingil dili. Gəlin belə eləyək. Siftdə hamısı nə varsa yazaq, deməli samitlər. Hansı cingildilidir, hansı kars samitləri, onu siz bilməlisiniz. Gəlin yazaq. Deməli, bilirik ki, 21 deməli samit var. Rus dilində onun x-i 21-dir və üstəgəl 2, yəni 23 toplamda. Amma niyə 21 deyirik? Çünki makhiznak tvordiznak, uşaqlar, səs vermir deyə. Ona görə də biz 21 deyə, 21 samit. Bunları saymırıq. 21 samit deyirik. İndi yazaq. İməli zvonkiye soglasnyy deri uşaqlar zvonkiye soglasnyy jingiltili samitlər mən yazıram zvonkiye soglasny hamsında yazaq zvonkiye soglasny hansıdır olları yazmalıyıq mm hı -hmm. jingiltili samitlərdir və e, gəlin yazaq b v g d j z kratkaya l m n r. Er. Mhm. Mm Bu cingiltelidir. İndi gluhie soglasnye, gluhie soglasnye çar samitlərdir. Soglasnye. Bunu siz bilməlisiniz, vəkə də elə keçmisiniz də, yadınızda olsun deyə birdə mən təkrər edirəm. Aha. Yaxıları uşaqlar. Qayda dəftərinizdə yazsanız çox gözəl olar, uşaqlar. Və sizə bir köməkçi olar. Hıh. -hı. Ş və ş uşaqlar. Nə mərkəzli, nə tördəsnə dediyim kimi bunlar səsi vermir. Və gəlin ə, ə əsas qaydam mən sizə deyim. Həmişə sərt, qalın olan samitlər hansıdır? Demişik ki, bizdə rus dilində, yəni qalın, incə deyə saitlər yoxdur, ancaq bu ə, samitlərə ə, deməlim. Samitlər olur ya incə ya da ə, qalın. Deməli qalın elə yazıq. Твёрдые всегда язам, həmişə. Всегда твёрдые. Твёрдые. Согласные, да, яни согласные, samitlər. Hansıdı, uşaqlar? Yəni burada yazırsınız ki, məsəl qalın. Özünüz üçün yazın. Qalın. Hansı həmişə j, ş, və ts. Bunlar həmişə ə, olur qalın də həmişə deməli incə olanlar doji samitlərdən danışırıq uşaqlar. Və həmişə yazıram burda. Həmişə мягкие всегда мягкие согласные. Sağlasnə, deməli incə yazıram burda sizin üçün. İncə hansılardı? i kratkaya ç və ş uşaqlar. Bunlar həmişə deməli tvyordə qalın ж, ш, ц и всегда мягкий и краткое ч ещё, уşaqlar. İndi onlar da əlbəttə ki, cütlük yaradır. Samitlər. Gəlin onu da yazaq. Парные согласные де языraq. Cütlük парные согласные. Согласные. А твёрдые галанları incələri yazdıq, qalanları uşaqlar, deməli cütlük yaradır. Б Burda zvonka iz yaziram, bu zvonkilərdir. Bu də əlbəttə aşağıdan yazıram ki, qluxi. Yəni çardı. B, p soñra v, f edir. Mhm. Soñra uşaqlar. q, k d t j ş z s uşaqlar zədiə belə yazım mən. Aha. Və a, elə a, deməli cütlüyü olmayanlar da var a, Azərbaycan dilində də. Niy parniyə deyiz yazırıq? Niy parniyə. Hansıdır uşaqlar? L, m, n, r və i kratka. Deməli bunların deməli cütlüyü yoxdur uşaqlar. Bağ belə. Bunu bu qaydanı, yəni biləndən sonra uşaqlar sizə heç deməli problem olmaz ki, onu yazmağa. Məsələn, q, k. Düzdür? Z-nın hansı olmalı idi? Deməli, cütlüyü əlbəttə ki, s diye. Bax belə özünüz üçün dəftərdə yaza bilərsiniz. Bu qayda olandan sonra elə bilirəm çətinlik deməli yaşamayacaqsınız. İkinci də, uşaqlar, найдите в тексте антонимы данных слов. Антоним поссорились. Демели, burada mübarizə etdilər. Yedinstvennoye, tək, zvonki. Zvonki deyəndə cingiltili və uşul getdi. Gəlin onlarda yazaq, uşaqlar. Mhm. Gəlin yazaq. Mən də kağız götürəm. Və gəlin yazaq, deməli antonimləri tapaq. Posorilis. Nömrə 2 deyə yazırsınız, uşaqlar. Aha. Və yazaq. Posorilis. Поссорились сюзи. Uh -huh. uh -huh. поссорились. мубариса бариса это он антонимы, Антониума эксменацы помирились, барыштодар. Помирились. Э, Сумра. единственное деерих, единственное число Тейхалда. единственное и Альбет таким множественной де халда. ножственное ре язорых. Согра звонки, дингели, mesela звонки. Это я ещё глухой кар. И ушёл, кетти. Пришёл, geldi diye yaza bilərik. Пришёл. Dia yaza bilər uşaqlar. Aha. Üçüncü. Şəyət, uşaqlar, 3-cü də. Baş rəvnətis səhədam. Pa partik tu büstrey saşitayet skolko slov v azerbajcanskam yazyke otveçayet na vopros şto. Uşaqlar, nə Azərbaycan dilində ə, nə sualına cavab verən deməli sözləri biz tapmalı. Bilirik ki, Azərbaycan dilində ancaq ə, deməli kim insanlara aidddir, qalanlar heyvanlardır, başqa can, cansızdır, nə sualına cavab verir. Ona görə də bizdən istəyir ki, biz onu tapaq uşaqlar. Gəlin baxaq. Nə, məsələn, zadaniya, tapşırıq əlbəttə ki, şto, nə? Məsələn, geroy, a geroy deyəndə qəhrəmandır. Burda kimdir? Sonra deti kimdir? Utka. Azərbaycan dilində nə sualına naşto? Na Azərbaycan dilində, значит, в азербайджанском языке что? Məsələn, a, deməli, jivodnə, düzdürmü? Jivodnə otveçayət na vopros şto. Deməli, utka, sobaka, a tetya kto? Люди, кто мышь, акула, рыба, верблюд. Ага, сонгра, Что? Река, слово, радость, олень, журавль, тюлен, музей. Шахлар. Пиздя, героиды, дети, тетя, люди, космонавт, пулар, темяли, кто суалнат, заваб я пизделярий шахлар. Ага. Gəlin indi keçək 4-cü tapşırığımıza. 4-cü tapşırıqda uşaqlar burdadır. Gərək yazaq. Gəlin yazaq onu da. Görə bilərm, çətini çəkirsiniz. Mhm. Nömrə 4. Kakoy seyčas mesyats? Məsələn yazaq ki iyun yazaq da. Biz o biri dərslərdə may deyə yazmışıq. Mən istəmirəm təkrar olsun. Gəlin da ki iyun yazaq da. Seyčas mesyats iyun. Məsələn. Seyčas месяц, месяц, июнь, где я забеляшся А, второе. Какой сегодня день недели? Дианда, де я, да, я захки понедельник. Беринджи гюнду, да? Позарелитесь. Сегодня понедельник, понедельник, где я, я зарах. Сонгра, учёндюсю. Какое сегодня число? Не часы, да? Я захки первое июня. Беринджи июнь, июнь перед, перед, где Сегодня первая 1 июня, июня 2 и четвёртая. Сейчас, э, məsələn, qətarı saat neçədir? Deyək ki, saat 3-dür. Сейчас 3 часа. 3 часа. Угу. Ага, burda uşaqlar, deməli, saatları yazaq. Burda 8 tamamdır. Я не ровно 8 часов ровно 8 или просто 8 часов, 8 часов, там ам часов. Бурда у шахлар темелин ми бур отус, пол десятого, половина десятого тя 4 половина яроса, половина десятого. Бурда да у шахлар темелин 10 деков, демали, yazар, ки, без десяти минут 11. Без 10, 10 минут, минут 11. 11 де yazар, Ага. Сонра, демали бурда 5. -е. Задайте вопросы к данным словам. Шахлар бурда да, без э, демели. Суал вермели. Белые внуки везде хорошо, правильные. Шахлар бурда да, демели. Какое? Внуки. Кто? Везде. Где? Дия суал вери, шахлар. Хорошо. Как? Дия суал вери. Как? Хорошо. Правильные. Дюзгин. Какие? Т. Суалверий. Ваш шахлар. Темяли. Какой? Это чейде? Я забелярсниц. Сорок. Сорок сколько? Сорок. Муравей. Кто муравей? Назад. Шахлар. Куда? Фруктовый? Какой? Фруктовый? Откуда? Оттуда. Что? Дружба. Как. Прекрасно. Угу. Ага. Что делает? Отвечает. Какая? Старая. Кто? юноша? Ага. Когда? Иногда? Сколько? 17. Пить. Что делать? Трудно. Как я? Здесь? Где? Здесь. Он. Кто? Он. Наверх. Куда? Мужской. Какой? И где? Где? Нигде. где, Шестой. Среди этих слов спрятали существительного женского рода. Найдите. Дерьки бурда. Гадан динс на айт. Сёздар гизлянеп. Ону таппах лазым. Душахлар керен таппах. Вишня. Моя вишня. Таптых. Дискуссия. Моя дискуссия. Моя земля. Ага, Мая, Ваня и Мая - аллея детяк. Булар қадын جنسина аит. Ушақлар. Сидмо, найдите лишнее слово в каждом ряду. Бурда да? Демелі, біріншіде корабль сөзі дұзгін дей, çünkü хамсы қадын جنسина аитты. Корабль дек киши جنسина. Ген, дож, файл, армия, житель. Ушақлар, бурда да армия сөзім. Моя армия, kadın cinsinə aiddə, qalanları kişi cinsidir. Uçitilə, knigi, parta, dama, oqno, ruchki, uşaqlar parta burda yeganə tək haldadır. Qalanları cəmdədir. Kripost, derevnya, imya, len, familiya, uşaqlar burda da. Deməli, imə sözü, imədə deməli addır. Çünki burda hamsı maya, kripa, yə, derevnya deyə hamsı qadın cinsinə aiddə, bu sredni rod, orta cinsə aiddir. Редка храбра облака трусливо глупа рана бурда на речеди облака да 알베ттаки исемди. Бурда облака çıxmalıdı. 8 də uşaqlar, deməli, 3d эти слов есть существительные во множественном числе. Найдите и сосчитайте их. Сравните свои результаты с результатами соседей по парте. Uşaqlar, burda deməli ə, elə sözlər var ki, ə, kişi ə, ə, deməli cəm halına aidd. Gəlin baxaq hansı şола? Mhm. Tak, şола реки, зеркала, а кафе, имя погода, файбельё, тетради. Ага, bax bu sözlər uşaqlar, deməli kişi, cinsinə, kişi cinsinə deyirəm, üzr istəyirəm. Cəm halındadır. Сеола реки, кəndlər, deməli çaylar, güzgülər, məsələn, dəftərlər deyəm. Devyata найдите слова, которые называют один предмет. Burda cəmdə verilibdi, amma deyir ki, bir əşyaya ə e, göstərən deməli sözlər var burada. Nojnitsi, perchatki, çünki onlar jütdü. Nojnitsi, qayıtsa da shiptsi və şorti. Diye, bunları deməli biz seçə bilərik. 10-də də pişite propuşenoy bukvu, deməli burada da sonluqlara yazırıq və rod sushestvitelnyh nužno opredelit: mušskoy, zhenskiy ili sredniy rod şahlar. Gəlin baxaq. Karabl. Moy karabl mušskoy rod. Яблоня моя яблоня, женский род, я. Белье мое, я средний род. Гений, он гений, мужской род, соловей мой соловей, мужской род. И краткая до шахлар. Зеркало мое, средний рот, пламя, мое пламя это исключение у шахлар, средний рот, шампунь мой шампунь, мужской рот. СОНГРА – роль, моя роль, женский род, болезнь, моя болезнь тоже женский род, кафе, средний род, неделя, моя неделя, женский род, мышь, моя мышь женский род, медведь мой медведь мужской род, нефть, моя, нефть, женский род, а, бурда память. Бурда дыгиньязы. Ага, п. Память, яташ. Моя память женский род, ржу средний род и речь моя речь, альбеттаки женский род тоuşaqlar. Gəlin keçək, deməli 12-ci, 11-ci deməli tapşırığa. Burdadır. Biz yazmalıyıq, gəlin yazaq. Məsələn, burada куб, кубы deyə yaza bilərik. Məsələn, куб kub və кубы. Bir dənə də o da cəmdədir. Məsələn, sıfıra, sıfıra İ sif rədiyə, sif rədiyə yaza bilərik. Məsələn, vərəqdir, list, list və listi. Listi. Yəni yaza bilərik. Sonra ptitsa, bir quştu, məsələn. Ptitsa, bu da uşaqlar buna yerə yazdım ki. Aha. Ptitsı deyə yazırıq. İ. Məsələn, svetok, güldü. Svetok

Сура, мессень, пизда, бурда, перец, перец, перцы, шляпа, шляпа, шляпы, шляпы, бахпеля, язрак. Ə burda 12 də uşaqlar, найдите лишнее слово в каждом ряду, выделенные слова употребите в предложение. Uşaqlar burdadır. Hansı sözlər deməli artıqdır? Onları da yazaq. Burda pisma. Çünki burda hamsı deməli ə, tək haldadır. Burada da письма deyə cəm haldadır. Mnozhestvennoe chislodur çıxmalıdır. Серебро, нефть, будни, кофе. Əlbəttə ki, будни, çünki bu həmişə mnozhestvennoe chisloda olur. Bunlar da tək haldadır. Нарды, сметана, шашки, каникулы. Uşaqlar burada da сметана, çünki həmişə tək halda olur. Здания, платья, оружие, племя, стулья. Uşaqlar əlbəttə ki, burada hamsı cəmdədir, amma plema sözü əlbəttə ki tək haldadır. 13-də uşaqlar, ə, gəlin 3 dənədə biz ə, deməli bu sözlərlə im, neft, kanikula, istuləd, ya biz cümlələr yazmalıyıq uşaqlara. Tam olsun. Ə hə. Deməli 12 deyə və birinci də deməli hansı sözdə im? Məsələn, deyə bilərik ki, kaktus və imədir. Bir cümlə qura. Ягнари. Как твое имя? Я Язара. И кинзиста нефт. нефть. Дея, э, меселен, нефть гора кызылды. Я Язабиларий. Нефть. Это черное золото. Это черное золото. Ага, третье. Демяли э, каникулы сюда. Тетель дея. У нас скоро каникулы без, да? a tezliklə deməli tətil olacaq deyə unas скоро каникулы каникул deyim yazırıq a dördüncü məsələn stul stolya məsələn biz də yaza bilərik ki məsələn zalda çox məsələn oturacaq var v zale mnogo stulye ti yaza bilərik v zale mnogo stulye stol yeftiya yaza bilərik uşaqlar bax belə aha gəlin indi keçək 13-cü tapşırığa burada da продолжите реды слов обоснуйте свой выбор uşaqlar дождь тушь жизнь крепость площадь она моя burada qadın cinsinə aid olduğuna görə uşaqlar burada biz deməli başqa da sözlər yazmalıyıq yəni olsun da məsələn ночь gecə o da ночь məsələn морковь морковь kök Мая марковде, de, deməli biz yaza bilərik, çünki qadın cinsinə aidd. Land, storage, этаж, товарищ, врач - onunmoy kişi cinsinə aidddir. Uşaqlar, biz də məsələn yaza bilərik: карандаш. O da kişi cinsinə, məsələn, карандаш, нож, bıçaq. Знамя, море, лето, бильё, пура. Burda da düzü sredniy rod, orta cinsi aidd olan, məsələn, yaza bilərik: окно. Окно, молоко, счёт малакут я я за bilərik. Діети, города, туристы, сёла, професі уже дямдади burada. Biz də məsələn yaza bilərik dachi, dacialar məsələn, uchitilə, müəllimlər, uchitelə deyə yaza bilərik. Sonra benzin, asfalt, zoloto, plamya, kakao burada. Yedinstvennoye chislo da həmişə işlənən sözlər lazımdır. Məsələn, mylo deyə yaza bilərik, sabun, mylo ya da gümüş, siribro diya, yaza bilərik. Sonra vsluh, pozna, na verkhu, nikogda, vperedi, burda da na recheydi. Məsələn biz də yazaq chasto. Khorosho, diya. Yaza bilərik, uşaqlar. Aha, bax belə. Hamsında yazdıq. Gəlin indi keçək 14-cü, deməli, tapşırığımıza. Mhm. Burda baxaq görək. Speshite, podcherkite okonchanie. Uşaqlar, sonluqları Deməli, sonluqları bilirsiniz ki, belə bir, deməli, kvadratın içini alırlar. Dachi, dachi, delu ish iş, işlər deyə, bax belə hamsında sonluqların karta, xarta, haltəllər deyə, hamsında özünüz deməlim axıra kimi yazırsınız uşaqlar. 15-də. Po sravnoche sosedom po karte, kto boystreye vpishet sushchestvitelnyy v tablicu. Uşaqlar, burda ın. Yazmaq lazımdır. Eyni bir, deməli biz tapşırığı eləmişdik. Gəlin eyni şeyi eləyək. Deməli, kino ano mayor, sredniy rodda yazırsınız. Stadion, on moy, muşskoy rod, moy stadion. Moi kraski deyəndə çoxluq sayı da yazırsınız uşaqlar. аптека моя женский род йогурт мой йогурт мужской родda yozirsingiz улица моя женский род задание мое задание средний род музей мой музей deyirsingiz albattaki dema мужской род мой мак мужской род туфли множественное число ushoqlar jam халда животное hayvonlar животное, мое животное, это я средний род да, воробей, мой воробей, мужской род, моя марка, женский род, задачи, множественное число, местоимение, мое, средний род, вы, шахлар, бурда, да, демяли, без, я язобеляри, множественное число, да, сиз, это я множественное число, да, язмах, олар, подруга, моя, женский род, Театр мой мужской род. Листья мои множественное. Джем дяду шахлар множественное число да yazarsanız. Корень мой корень мужской род. Восемь шахлар. Восемь. Уже пурда хожу. 8. пурда, например, восемь. Демяли бу э, Кеды, бурда да множественное число. Айран, мой айран, Deməli, množуз, množуз, мужской род, üzr istəyirəm. Соңра число, оно, моё, средний род и моя ладонь, женский род, də yazırsınız uşaqlar. Aha. Deməli 16-ya keçək. Burda da uşaqlar adları, 10 ana deyə, qadın adları, kişi adları biz yazmalıyıq. Andrey 10, Svetlana ana, Sergey 10, Natalia ana, Viktor Он Анастасия, она, Алексей, он, Игорь, он, Ирина, она, Дмитрий, он, Екатерина, она, Евгений, он, Григорий, он. Ты я, то есть венчатель, он едел, шахлар, найдите на речь. Бурда, да, Эйнем. deməli tapşırığı biz də eləmişdik. Amma burada gərək uşaqlar deməli zərfləri tapaq və onlarla deməli 2 dənə cümlə quraq. Gəlin yazaq onları. 17-də deməli orada çox ceylər var. Yəni zərflər orada tapa bilərsiniz uşaqlar məsələn. Zis var, izdaleka, izdaleka, tut, potom. Mhm. Mən hələ az yazdım uşaqlar. Və iki dənə deyir bizdə cümlə qurum onlara. Məsələn deyək ki, burada mənim əmim yaşayır. Здесь живёт мой дядя. Мой дядя. Siz ya yazırsınız. Və ikincidə məsələn biz yaza bilərik ki, biz sonra kinoya gedərik. Потом мы Потом мы пойдём. Потом мы пойдём в кино. Пойдём в кино. Deyə yaza bilərik aha uşaqlar indi 18-ə keçək uşaqlar burdadır deməli abrativni mane necə tələffüz edilir və yazılır bu sözlər spişi ikh qoyunlar onlara vurğular qoymalıyıq sonra razdelin na slogi hecalara bölək dlə perino sa tirdən sətrə necə yəni keçirtmək lazımdır və paçirni slova kotoroye ne perino hansı da sətrdən sətrə keçmir əlbəttə ki içində bir sait olanlar keçmir uşaqlar, tsits və circ. Aha. Deməli, burda ts ilə uşaqlar, bu sözlər var, beş söz var ki, uşaqlar. Tsıqan, tsits, çı, tsıqan, tsiplyat, tsiplyunak, bir də bir sözü var, deməli, deməli, tsits. Aha, tsits. Sonra tsıqan, tsiplyunak və tsipoçki də bir sözü var. Tsipoçki na cıpoçkax deyirlər, yəni barmağın ucu, ucun üstündə deyə cıpoçki deyirlər. Bu sözlər ı ilə yazılır. Qalan sözləri uşaqlar c-nin c i ilə yazılır uşaqlar. Əsas bulları yəni yadınızda saxlayın ki, cıt, cıqan, cıplata, cıplonak, cıpoçki deyə. Və burada gəlin vurğuları. Cırq bilirsiniz ki, i vurğu. Burada bir dənə də, sətirdən sətirə keçə bilməz bu sözdə. Cıç deyə. Cifra İ, əlbəttə ki, 2-yə bölünür. Cifra. Citata, citata. Aya düşür və 2-yə bölünür. 3 dənə hecadı. Citata, neçə sait varsa o qədər də heca var. Çırqul sözündə uşaqlar əlbəttə ki, 2 dənə saitimiz var. Çırqul deyə siz yaza bilərsiniz sətirdən sətirə. Çırqul deyə iya düşür. Cız, cigan deyə 2-yə bölünür. Çiplata. Цыплята, дияциплята де 3 hecə var və sətrdən sətrə belə keçirə bilər. Цыплёнок, йону mən demişdim ki, yo varsa, e, yo nun üstündə vurğu qoyulmur, e, onun nöqtələri elə özü kömək edir ki, sizə, yəni vurğu yo ya düşür. Həmişə vurğulu olur yo. Цыплёк и цыпочки. Цыпочки, цыпочки, de uşaqlar yazırsınız. Bax belə uşaqlar Ага, шахлар, а, шахлар, он до козунжа дэ миали будза мы бурда, да? Какое слово нельзя употребить с прилагательным новый? Тазя, назови еще несколько слов, которые можно употребить с этим прилагательным. Шахлар, новый дом, товар, новый стол, новый год, новый шкаф, новый свитер, ветер, Олмар, новый календарь, новый гвоздь. Я сезда, да безда, Я за новый, я за стул, я забелярих бельарик новый стул, я да? yeni sözü ilə düzgün gəlir. Məsələn, yeni nur, təzə pıçaq deyə. 20-də tapın bütün sətirdə artıq söz. Burada da. Deməli, hansı sözlər uşaqlar deməli artıqdır deyə bizdən istəyir. Biz də baxırıq burada. Deməli, fsluh nezust kak redka vnuzut. Yəni vənuz sözü çünki "Gədə sual" na cavab verir bu. Aha. галра как я суала вфере ночью потом вечер никогда у шахлар вечер бурда и симде. ночью когда ночью потом однажды ди галра сверху налево вниз наверх ты я оченьса таким сверху слезюдель откуда сверху ты вперед сюда низко направо Наречələrdə, uşaqlar, zərflərdə siz də şeydən baxa bilərsiniz orda cədvəldə. Deməli, 4-də də məsələn niska sözü uje kak deyə cavab verir. Odnazhda vesnoy 1 po zavchera burda da 1, burda da elə bir skolka deyə cavab verir. Amma onlar kakda vesnoy po zavchera deyə suala cavab verir. 21. Продолжите цепочку слов ассоциаций. Человек, инсан, ə yərir, məsələ u çıx oxuyur, ağıllı bu insan deyə biz də məsələn yazaq ki, məsələn, kişi gülür deyə insan smeyotsa, smeyotsa məsələn, idiot, gedir deyə də, işdə işte də bilərik idiot. Sonra apelsin sözü, kislı, aranjoviy nevkosny deməli turştu, narınzə də nevkosny, dadsızdı. Biz də yaza bilərik ki, məsələn, vkusny, vkusny apelsin deyə bilərik. А, məsələn, большой, böyük. Большой deyə bilərik. Mhm. Sonra, скажите ласково, burada da, deməli, adları biz dəyişməliyik. Обратите просьбой используйте эти имена. Gəlin onu da yazaq, uşaqlar, burada hansı adlar var? Маша, əlbəttə ki, Машенька deyə biz yaza bilərik. 23. Маша. Машенька, Маша sözü yazmıram, elə Машенька. Maşenkə deyə yazırıq. Maria, Maşa, Maşenkə deyə biz yazırıq. Və məsələn deyir ki, onunla söz, deməli, cümlələr qurum. Yəni hansısa bir xahişlə. Biz də deyək ki, Maşenkə bizə məsələn qəzet gətir. Maşenkə, "Принеси мне газету." Gazetut ya, əzə bilərik. Sonra Vanya sözü olanda. Vanieçka, İvan, Vanya, İvaniçka deyirik. Vanieçka Ванечки я дияки пиза су гетерсан. Ванечка, я да, дай мне воды. А, третье, а, например, Толя, Анатолий. Ага, Толя, Толечка дия, пиз дия беляри. Толечки я дияки чай гетерсан. Толечка принеси Принеси мне чай. В Лена, Елена, Лена, Леночка, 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 тебе без осоки, Аттерсон, Версин, а дай мне не сок, я, я за Белярий Шахлар, Бах Беля, Шахлар, Дымяли. 24-də nə ilə məşğuluq, uşaqlar? Deməli, paprositiyadnaqlasnikov cavab verin suallara, istifadə edərək cavablarda tam, yerə sözlər istəbləcə səhifə 20, uşaqlar. Deməli, bizim cədvəlimizdə, zərf cədvəlində, deməli, oradan sözləri biz yazmalıyıq, uşaqlar. Gəlin onu yazaq. Ola bilər ki, bu dərsimiz 2 hissədən ibarət olsun, çünki baxıram ki, çox böyük mövzudur, uşaqlar. Aha, gəlin onu yazaq, 24 24. Məsələn, "Где продаются эти книги?" Bu kitablar harda satılır deyəndə biz də deməli yazmalıyıq ki, məsələn, deyiək ki, "там", "orada" deyə biz zərflə cavab veririk. Məsələn, ikidə bizdən soruşur ki, "Сколько стоит эти цветы?", bu güllər neçədir? Biz indi onunla bir sözlə deyə bilmərik. Burada da deyirik ki, məsələn, "цветы стоят 5 manat". 5 manatdır da güllər. "Цветы стоят" Mhm, 5 manat evə yaza bilərik. 5 manat. Evə yaza bilərik. Sonra 3-cü kaqda və gedirsiniz öz kəndinizə. Siz nə vaxt öz kəndinizə gedirsiniz, biz də yaza bilərik ki, məsələn, zavtura, sabah, səhər vaxtı, konkret, deməli, deyə bilərik sabah. 4-cü. Сколько стоит эта энциклопедия? Enciklopediyan qiymətini soruşur bizdən. Biz də tam deməli cümləni yazmalıyıq, da? Ensiklopediya ensiklopediya. Deyək ki 10 manat. Deyək 10 manat. Manat. Deyə yazırıq. Sonra qədi nəyə yerləşir? Adətən teatr harda yerləşir? Biz də məsələn deyə bilərik ki tam orada deyə tam. Yəni ya məsələn ə, yazaq ki tam yox, məsələn tam yazmışıq da burada. Yazaq ki məsələn tut yazaq. Burada tut deyə yazaq. Sonra 6-da. Когда открывается эта аптека? Soruşuruki aptek nə vaxt açılır? Biz də yazaq bir kəlmə ilə səhərdə, yəni utram. Когда? Utram. 7-də uşaqlar Deməli,``когда вы сдаёте этот экзамен, на вохт по имтаханы verirsiniz, biz də deyək ki, məsələn, sabahda, sil ya da bu gün deyək. Сегодня ya yazırıq. E 8 e, də kak ty govorish po russki? Əlbəttə ki, bir kəlmə rus dilində necə danışırsa, məsələn, yaza bilərsiniz ki, хорошо. Yaxşı. Bax belə uşaqlar. Aha, birinci hissə bununla yekunlaşır, uşaqlar, ikinci hissədə görüşərik.